paltarını, silahlandı qəhrəman. Onun polad sinəsinə sığışmadı ürəyi. Dayan deyib yaxın gəldi, öpdü onun alnından. Yay gününün xoş səhəri, bir də dağlar küləyi. Ana, getdim, salamat qal, deyib öpdü qarına. Ana igid balasına açdı öz qollarını. Üz gözündən öpə-öpə bağrına bastı onu. Ana yurdum bu qəhrəman, bu namuslu oğlunu. Dedi, oğlum, göz bəbəyim, sənə ömür çiçəyim, tarixlərin şahididir mənim bu ağ bir çəyim. Görürəm ki, qəhrəmansan, sənə halaldır südüm, qulağında yaxşı qalsın mənim sənə öyüdüm. Biz sənsiz də dolanarıq, uğur olsun yoluna, qılıncını çalan zaman qüvvət gəlsin qoluna. Sən düşmənin qabağında igid tərpən vüqarla, tüfəngini təmiz saxla, atını da tumarla. Öz yerində olsun gərək igidin yar yarağı, hər gün yeni bir zəfərlə gəlsin onun sorağı. İgid balam, hərçənd ki öz ananam mən sənin, çörəyi ilə böyümsən bizim ana vətənin. Payız vaxtı bağçamızın heyvaları dəyəndə, şaftalılar şürələnib budağını əyəndə, göndərərəm sovqatını, sənin də öz payını, sən də artır öz əlində zəfərlərin sayını. Get düşmənin qabağında, igid tərpən vüqarla, tüfəngini təmiz saxla, atını da tumarla. Əskər artıq yola düşdü, dağ tərpəndi yerindən. Günəş yaydı şöləsini vətənin göylərindən. Ana baxdı öz oğluna, su da səpdi dalınca. Şair qəlbi bu səhnədən ilhamını alınca. Yaşa dedi ey qəhrəman, yaşa dedi ey vətən. Sonra şair dodaqları öpdü.